Çox təəssüf ki, ötən bir il ərzində biz qazilərimizin qarşısında olan borcumuzu layiqincə yerinə yetirə bilməmişik. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. O, ölkə vətəndaşlarının hər birinin en qədər probleminin olmasına baxmayaraq, dövlətin bu həssas qrupa xüsusi qayğısının vacibliyini vurğulayıb. Sinəsini vətən yolunda sipər etmiş qazilər canlı şəhidlərdir. Çünki onlar təsadüf nəticəsində həyatda qalıblar, deyə Namizəd Səfərov əlavə edib. Qazilərimiz o təsadüfən sağ qalan əslində şəhidlərimizdir. O, həyatlarını itirmiş şəhidlərlə eyni səngərdə düşmən gülləsinə, düşmən mərmilərinə sipər olan sinələrini irəli verən bu insanlar sadəcə təsadüfdən böyük sağ qalıblar və biz onları qazilər kimi qəbul edirik. Və biz borçluyuq ki, bu insanlar müharibədən sonra bütün Azərbaycan xalqı, hər birimiz borçluyuq ki, bu insanların qayğısına qalaq. Ağır xəsarətlər almış şəxslərin tamamilə sağalması üçün həm biz hər birimiz, həm də dövlət əlindən gələn hər şeyi eləməlidir. Bu bizim borcumuzdur. Bilirsiniz, bu qazilər də, mən başa düşürəm, onlar heç bir, bizim heç birimizə bir minnət qoymurlar. Məsələn, onlardan hətta deyərdim, yüzlərlə qazilərimiz var ki, ən ağır dərəcədə bədən xəsarətləri alıblar. Onların əksəriyyəti ömürlük çarpayıya düşər olublar, çarpayı xəstələrdilər. Onların haqqı var ki, bizdən, dövlətdən, onların sağalması üçün, onların ayağa qalması üçün əlimizdən gələn hər şeyi etməyimizi tələb etsinlər. Bizim borcumuzdur, əslində isə onlar tələb etməməlidirlər. Bizim borcumuzdur ki, onları hər cür qayğı ilə əhatə edək, hər cür onların sağlamlığının bərpa olunması üçün əlimizdən gələn edək. Çox təəssüf ki, bax, müharibənin qurtarmasından keçən bu bir il ərzində biz qazilər qarşısında bu borcumuzu yerinə yetirməmişik. Mən hələ çox təəssüf edirəm yenə də, elə bir qazi, elə bir şəhid ailəsi eşitməmişəm ki, onlar dövlət tərəfindən onlara göstərilən qayğıdan tam razı qalsınlar. Onların bugünkü gün bütün problemləri hər birimizin problemlərindən öncə həll olunmalıdır. Ölkəmizin, mən başa düşürəm, hər bir vətəndaşının ən qədər problemləri var. Məişət problemləri var, digər qayğıları var, mənzil problemləri var. Lakin bugün biz bütün bu qayğıları, bütün bu məişət problemlərimizi kənara qoyub, qazilərimizin, şəhidlərimizin ailələrinin problemləri ilə məşğul olmalıyıq. Onların qayğısına qalmalıyıq. Bax, diqqət yetirin. Bugün əslində qalanda bizdə Ermənistanla sülh müqaviləsi bağlanmayıbdır. Bilirsiniz ki, Rus sülh məramlı qüvvələri yerləşdirildi Azərbaycan ərazisinə. Müharibə bitdikdən sonra bugünə qədər bir dəqiqə də olsun atışma kəsilməyibdi və elə son hadisələrinə qayıdıram ki, noyabr ayının 16-sında sərhəddə gedən atışmalar nəticəsində biz 7 şəhid verdik, 20-dən artıq əskərimiz də ağır yaralandı. Yəni, müharibə qurtarmayıbdır. Belə bir dövrdə əslində biz o qaziləri əlimiz içində gəzdirməliyik. O 2-ci Qarabağ müharibəsindən sonra yaralılarımızı, psixi, digər ağır xəstəliklərə düçar olmuş o şəxslərə xüsusi qayğı göstərməliyik. Yəni, müharibə bitməyibdir, müharibə davam edir. Əgər biz öz qazilərimizə, döyüşçülərimizə belə və yaxud da ki, şəhidlərimizin ailələrinə belə qayğı göstərəcəksə, axı bu pis bir nümunədir. Sabah heç kim müharibəyə getməz.